Geni modifikasiya olunmuş məhsulların dövlət reyestrinə daxil olması qadağan edilib. Seleksiya nailiyyətləri haqqında qanuna edilən dəyişikliyə görə qanun pozuntusuna yol vermiş şəxslər barəsində müvafiq cərimələr tətbiq olunacaq. Belə ki, fiziki şəxsləri 3000 manat, vəzifəli şəxsləri 10000 manat, hüquqi şəxsləri isə 50000 manat cərimə gözləyir. Lakin ilk dəfə deyil ki, geni modifikasiya olunmuş məhsulların Azərbaycana gətirilməsi qadağan edilir. Bununla belə ekspertlər hesab edir ki, bu istiqamətdə ciddi dəyişikliyi baş verməyib. Çox təəssüflər olsun ki, ölkə prezidentinin siyasi iradəsi olsa da ortalıqda, lakin ciddi dəyişiklik yoxdur. Ciddi dəyişiklik ona görə yoxdur ki, Azərbaycanda mövcud olan iki laboratoriyanın heç birinin heç bir işi gözə dəymir, mütəxəssislərin heç bir səsi çıxmır, ictimai rəydə bu barədə heç bir şey yoxdur və bu laboratoriyalar demək olar ki, işə düşməyibdir. Belə bir şəraitdə qanun təsiri çox az olur. Geni modifikasiya olmuş məhsullar qida sayəsində dünyanın qarşılaşdığı ən böyük problemlərdən biridir. Orqanizmlərin genini dəyişdirmək üçün seçilmiş gen bakteriyalardan, viruslardan, heyvanlardan götürülərək digər qohum orqanizmlərə və eləcə də əksər hallarda bir-birindən uzaq orqanizmlərə yerdilir. Bu da ölüm hadisələri, öldürücü və yüksək allergiya reaksiyaları, xərçəng və degenerativ xəstəliklər, supervirüslar, ərzaq mənşəli allergiyaların artması, anadan gəlmə qüsurlar, ömrün qısalması və digər fəsadlarla nəticələnə bilər. Belə məhsulların tərkibində çox zəhərli komponentlər vardır ki, akrilamidlər. Və bu həm kanserogen xasiyyə malikdir, həm də ki mutagen xasiyyə malikdir. Yəni, həm hüceyrənin genetik aparatını zədələyən xasiyyə malikdir, həm də ki xərçəng əmələ gətirmə xasiyyəsində malikdir. Ümumiyyətlə, belə qidalar, bu kimi maddələr bir çox təmiz olmayan qida məhsullarının tərkibindədir. Səhiyyə Nazirliyinin son açıqlamasına görə əhalinin 60% pillənmədən əziyyət çəkir. Onların təxminən 40% gənclərdir. Çünki gənc nəslin meyil etdiyi qidaların çoxu zəhərli və zərərlidir. Elə götürə yay aylarında, məsələn, satılan dönərlərə, bunların tərkibində həmin dediyim o zəhərli maddələr vardır. Mənşəyə məlum olmayan, ümumiyyətlə, fast food yeməklərdir, dönərlərdir, bu kimi qidalara çox təəssüflər olsun ki, gənc nəsil daha çox meyilli gedir. Və gənc nəsildə də ən çox yaranan problemlərdən biri də pilənmədir. Bu kimi zəhərli qidalar, bayaq qeyd etdiyim kimi, həm müxtəlif xəstəliklərə gətirib çıxarır, maddələr mübadiləsini zəiflədir, müxtəlif fəsadlar gətirib çıxarır. Ən çox da ki, bu kanserogen maddələr əgər nəsildə, gendə hansı xəstəliklərin əziyyət çəkən varsa, təbii ki, o xəstəliyə yoluxma, tutulma ehtimalı daha üstünü təşkil edir və xərçəngi meyilli hüceyrələri qidalandırır. Azərbaycanın əmtəə bazarında kifayət qədər geni modifikasiya olunmuş məhsulları var. Azad İstehlakçılar İctimai Birliyinin sədri Eyüb Hüseynov deyir ki, bu, uşaq yeməklərindən tutmuş heyvan yeməklərinə kimi geniş yayılıb. QMO bütün dünyada irəliyir. Azərbaycanda düşünürəm ki, indiki vəziyyətdə təslim olmuş bir çox ölkələr ki, QMO-ya təslim olublar. Vəziyyətdə çıxış yolu ola bilər ki, mallar markalansın. Həmin qanunun tələblərində, əgər qəbul olunarsa belə bir qanun, orada əlbəttə ciddi maddələr qoyula bilər. Lakin təslim olmaq üzrə olan ölkələrdə heç olmasa markalanma həyata keçirilə bilər, qanun ciddi tələb ola bilər. Azərbaycanda geni modifikasiya olunmuş məhsulları ilə mübarizə çərçivəsində 2011-ci ildən indiyə kimi bir neçə qanun tətbiq olunub. Bir müddət əvvəl isə 6 qanun yenidən dəyişiklik edilib. Bu seleksiya, toxumçuluq, yeyinti məhsulları, üzümçülük və şərabçılıq, kənd təsərrüfatında sığortanın stimullaşdırılması və ekoloji təmiz kənd təsərrüfatı haqqında qanunlardır. Biz demək, Aqrar Siyasət Komitəsi olaraq bir neçə qanunlar qəbul etmişik indiyə qədər. Toxumçuluq haqqında, sonra demək, bizim kənd təsərrüfatının sığortası haqqında, sonra bizdə ekoloji təmiz kənd təsərrüfatı məhsulları haqqında bu qanunlar, bir çox qanunlarda, qəbul etdiyimiz qanunlarda, yəni modifikasiya olunmuş məhsullar, geni dəyişdirilmiş məhsulların Azərbaycan Respublikasına daxil olmasına qadağa qoymuşuq. Eldar İbrahimov əlavə edir ki, ölkədə kənd təsərrüfatı məhsullarına tələbatın ödənilməsi və bu məhsulların istehsalında əhəmiyyətli artımın əldə olunması üçün işlər görülür. Məhsul artımına nail olmaq üçün biz gərək şərait yaradaq fermerlərə, subsidiyalar verilsin, kreditlər verilsin və bunlar da verilir. Və verilir və biz çalışırıq. Və gələcəkdə biz nəyə nəzərdə durur? Gələcəkdə nəzərdə durur ki, biz kooperasiya haqqında qanun hazırlamışıq, birinci oxunuşdan keçib, onun üzərində işləyirik. Biz o qanunu qəbul edəcəyik. Orada kooperativlərin yaradılması. Yəni, ən optimal yol ondan ibarətdir ki, biz gələcəkdə kənd təsərrüfat məhsullarının istehsalını daha da artırmaq üçün biz kooperativlərə getməliyik.
Qeyd edək ki, indi dünya əhalisinin 70%-dən çoxunun yeni modifikasiya olunmuş məhsullarla qidalandığı güman edilir. Suraya Quliyeva, Şakir Qurbanov, Elvin Hacıəliyev, Yurt Xəbər.